Salam dəyərli izləyicilər. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizə təqdim edəcəyimiz ev biləcəli binəgədə şossesində yerləşən bir həyət evidir. Həyət evinin giriş darvazasını və fasadını görürsüz hazırda. Gördüyünüz yol, baxın, evə gələn yoldur, maşını yolu. Yol asfaltlı, yəni yolun düz kənarında yerləşir. 41, 91, 92, 170 nömrəli avtobus yolunun üzərindədir evin darvazasının qarşısındayıq. Evə keç, evin həyətinə keçməzdən öncə qeyd etdim ki, çəkdiyimiz evlərlə bağlı hər hansı bir e, təəssüratınız varsa, videomuzun şərh bölməsinə qeyd edin, məlumat verin, e, bizimlə bölüşün. E, həqiqətən şərhlərini, şərhləriniz bizim üçün çox əhəmilidir. Həmçinin videomuzu bəyənib paylaşmağa və yeni satış videolarımızdan ilk xəbərdar olmaq üçün e, kanalımıza abunə olub bildirişləri aktiv etməyi də unutmayın. Daxil olaq evimizin həyətinə və evin həm həyəti, həm də üzü ilə sıxlıqdan tanış edək. Hazırda evimizin həyət hissəsindəyik. Həyəti ağlayla döşənib suyun axması üçün yerə mövcuddur. Həyətində belə bir gül əkmək üçün çox gözəl bir hissəsi ayrılıb, hazırlanıb. Evin təmirı yeni yekunlaşıb. Qeyd edək ki, birinci, ikinci iki mərtəbədir demək olar. İkinci mərtəbəsi ümumi yaşayışdır. Birinci mərtəbəsi qaraj və bir ədəd sanitar qolfuq, yay otağı və mətbəxdən ibarətdir. Baxın, garajını görürsüz, rahatlıqla həyətinin 2 maşın yerləşə bilər. Hazırda garaj hissədəyik. Burdan digər otağa keçəcəyik, yay otağa dediyimiz hissəsinə. Təmir yeniyəkiləşıbdi, hər bir hissəsinin evin. Bu istiqamətdən sizə təqdim edək garajı. Çox gözəl, zövqlə hazırlanıp təmir olunubdur. Həqiqətən də evə e, çəkilişdən öncə nəzərdən keçirdiyim və e, mənim də çox bəyəndiyim bir ev oldu. Zövqlə tikilib, dizayn olunub, hazırlanıb. Baxın, burdan artıq e, evin birinci mərtəbədəki, yəni qaranlıq hissəsindəki mətbəxinə keçiddir. Baxın, mətbəximiz görsünüz, geniş bir mətbəxi var. Həmçinin mətbəximizin havalandırması da var. Bu pəncərə gördüyünüz pəncərə evin ön tərəfinə, həyat hissəsinə açılır. Həmçinin yan tərəfində də belə bir havalandırması var. Təqdim edir. Qaraqı açılır. Qaydaq. Qaraq hissəyə. Burada da həmçinin ibnalı tərəfinə açılan bir fortuşqa var. Binə gedir, biləcəyiniz binə gediş o səsində yerləşir. Yolun düz kənarındadır. Evin daha dəqiq ünvanını bilmək üçün videomuzun sol aşağı küncündəki nömrə ilə əlaqə saxlayaraq e, ətraflı məlumat əldə edə bilər və həmsün evi gəlib yerində də görə bilərsiniz. Qaraşa qayıtdıq və qarajda baxın bu hissəsində birinci e, sanitar qovuşaq yerləşir evin Görürsüz, aksesuarlar quraşdırılmayıb. Müştərinin istəyinə görə quraşdırılaraq təhvil veriləcək. Tam hazır, təmirlidir. Yola dayanacağa və e yolun düz kənarındadır. E dayanacağa çox yaxındır. Məktəbə və ehtiyac olan bütün yaşayış abidələrinə yaxın bir məsafədə yerləşir bu ev. Hani evin fasadını görürsüz? Gece işıqlandırmaları var. Qeyd etdi ki, evin təmir yeni, yeniləşib. Yerdən 14 13 14 daş kürsülüdür. Həyətində su sistemi var, qeyd edirik. Qalxaq evə qeyd etdik ki, yerdən kürsüləri, hams kürslərin ətrafında belə bir daş məhəcərlər quraşdırılıb, qoyulub. Təmir də əlaqədar, baxın, gördüyünüz hissədə bəzi materiallar qalıbdı. Onlar da ev müştəriyə təhvil verildikdə yığışdırılaraq tam hazır və təmiz şəkildə təhvil veriləcək. Evə, həyətə bir də bu istiqamətdən baxaq. Çox gözəl, zövqlə hazırlanıb. Baxın, evin giriş hissəsi çardağa çıxıb, mövcuddur. Daxil olaq evə və evlədə də sıxından tanış edək. Qeyd etdik ki, evin təmir yeni yekunlaşıbdı. Evdə ümumi ilə yaşayış olmayıb. Ətrafı isə tam yaşayışdır. <laughs> Evə daxil olduq, evin dəhliz hissəsindəyik hazırdır. Qeyd etdik ki, ev e, ikinci mərtəbə, yəni bu hissəsi 3 otaqdan ibarətdir. Aşağıda bir otaq, e, ə, əlavə otaqı və yuxarıda da bu 3 otaq. Ümumi olaraq isə ev 4 otaqdan ibarətdir. Dəhlizə daxil olduqda, dəhlizin sol tərəfində evimizin mətbəxi yerləşir. Baxın, belə bir geniş və gözəl bir mətbəxi var. Zövqlə dizayn olunub, hazırlanır. Mətbəx mebeli quraşdırılmayıb. Çox gözəl zövqlə hazırlanıb. Bu mətbəx işıqlıdır, pəncərəsi evin həyətinə açılır. Həmçinin kombi xətlərini də görürsünüz, quraşdırılıb. Evdə su, qaz, işıq daimi. İstiliyi sistemi kombidir. Və dəhlizə qayıtdıq. Dəhlizə irəlilədikdə sağ tərəfdə evimizin qonaq otağı yerləşir. Belə bir qonaq otağımız var. Tavana fərqli formalar verilib, fiqurlar verilib, qurulub. Qonaq otağı da lüxbuldur, pəncərəsi evin həyətinə açılır. Zövqlü abod seçimi var. Yenidən dəhlizə qayıdaq. Qapılar da çox gözəl zövqlə seçilibdir. Sizə təqdim edək. Keyfiyyətli və bahalı materiallardan istifadə olunaraq hazırlanıb bu ev. Dəhlizin də tavanını sizə təqdim edək. Dəhlizə gətdikdə, qonaq otağının yanında, dəhlizin baş tərəfində evimizin birinci yataq otağı yerləşir. Belə bir geniş yataq otağımız var. Burada da həmçinin tavana müxtəlif formalar verilib, dizayn olunub. Pəncərəsi evin arxa tərəfinə açılır və yataq otağı işıqlıdır. Qaydır dəhlizə. Yenən də həzə keçirik. Dəhlizin bu hissəsini də sizə təqdim edək. Bir daha Geniş bir dəhlizi var və bütün otaxlara hər bir yerdə keçib dəhlizdəndir. Həmçinin sanitar qovşağa və mətbəxə də e, birinci yataq otağının yanında evimizin ikinci yataq otağı yerləşir. Belə bir normal ölçüdə yataq otağımız var. Burada da həmçinin tavana müxtəlif formalar verilib, gözəl abon seçimi var. Pəncərəsi evin arxa tərəfinə çıxır və otaq işıqlıdır, gördüyünüz kimi. Yenidən dəhlizə qayıdaq. Və dəhlizə qayıtdıqda son olaraq evimizin sanitar qovşağını sizə təqdim edək. Hamam-tualet hər ikisi bir yerdədir, havalandırması mövcuddur. Təmirlə əlaqədar bəzi materiallar, bəzi və bəzi detallar qalıbdır. Onlar da ev müştəriyə təhvil verildikdə tam hazır şəkildə yığışdırılıb təhvil veriləcək. Hamam-tualet hər ikisi bir yerdədir, geniş bir sanitar qovşağı var. Normaldan bir qədər, ə, belə deyək, genişdir. Sot yarım torpaq arasındadır tikilibdi bu ev. Tikili sahəsi 180 kvadratmetrdir. Sənədi bələdiyyə sənədi və qeydiyyatı ilədir. Evə qeydiyyata düşə bilərsiz. Sənədləşdirmənin notariusda, notarial qaydada ə, aparılacaq. Satıcı ilə əlaqə saxlamaq istəsəniz, videomuzun sol aşağı küncündəki nömrə ilə əlaqə saxlayaraq, sizi maraqlandıran sualları ünvanlayın, həmişə evi gəlib yerində görə bilərsiniz. Qiyməti 75.000 manata bu ev satışa çıxarılıb. Real alıcı ilə qiymətlər razılaşmada olacaq. Bu günün bizdən bu qədər. Kanalımızı bəyənməyi, paylaşmağa, rəy bildirmə və yeni satış videolarımızdan xəbərdar olmaq üçün bildirişləri aktiv edib, kanalımıza abunə olmağı unutmayın. Növbəti satış videolarımızda görüşmək ümidi ilə Hello.